dövlət başçısı və birinci xanım Ulu Öndərin abidəsini ziyarət etdilər. Dövlət başçısı MB Süni Mərmər və Kirama Granit Zavodunun açılışını etdi. Müəssisə yerli xammal hesabına süni mərmər, yer və divar üzlükləri, metlaq və quru inşaat qarışıqları istehsal edəcək. Gəncədə olarkən Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yeni salınmaqda olan yaşayış kompleksində görülən işlərlə tanış oldular. Burada 18 çox mənzilli bina, məktəb və uşaq bağçası tikilir. Koronavirus qlobal pandemiyasının yayılmasının qarşısının alınması, əhalinin sağlamlığının qorunması məqsədi ilə həyata keçirilən kompleks tədbirlər çərçivəsində ölkə ərazisində ümumilikdə quraşdırılan 10 modul tipli xəstəxanalardan biri Gəncədə tikilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva həmin xəstəxanada yaradılan şəraitə baxdıqdan sonra tibb işçiləri ilə görüşdülər. Gəncədə ölkə əhəmiyyətli daha bir tarix və memarlıq abidəsi olan Şah Abbas və Uğurlu Xan karvansaralarının bərpası başa çatdırılıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva burada görülən işlərlə tanış olduqdan sonra dövlət başçısına Gəncə Avtomobil Zavodu İstehsalat Birliyində yığılmış avtobus və kombayn nümunələri təqdim olundu. Dövlət başçısı və birinci xanım Gəncə Dövlət Dram Teatrının yeni binasının tikintisinə də baxdılar. Onu da deyək ki, Gəncə çayı üzərində eyni vaxtda 5 körpü inşa olunur. Körpülərdə görülmüş işlərlə tanış olduqdan sonra dövlət başçısına yenidən qurulmuş Gəncə-Kəlbəcər-Laçın avtomobil yolunun 5 kilometrlik hissəsinin və Samux rayonunda Yenikənd-Köbər-Qaraağaclı avtomobil yolunun texniki göstəriciləri təqdim olundu. Sonra Prezident İlham Əliyev Azərbaycan Dövlət Aqrar Universiteti üçün yeni inşa edilmiş tədris korpusunun açılışında iştirak etdi. Yeni tədris korpusunda ümumilikdə 3000 tələbə 2 növbədə təhsil alacaq. Dövlət başçısı daha sonra Gəncə Şəhər İdman Sarayının tikintisi ilə maraqlandı. Prezident İlham Əliyev tikintinin keyfiyyətlə aparılması və vaxtında istifadəyə verilməsi ilə bağlı tapşırıqlarını verdi.